Həsən Ufalda Qurbanqız. Sabra Bazarovanın Şəhriyar kəndində yaşayıram. Problemim odur ki, mənim evimdən uğurluq olub. Üçündən dördünə keçən gecəsi. Özüm evdə olmamışam, hüzürdə olmuşam. Uğurlanım mənim evim. Mən gəlmişəm, görmüşəm, sandığımı, qapımı sındırıblar. Evin qapısını sındırıblar, giriblər. Yorğan döşəyimi çöküblər, sandıqları açıblar. Birində mənim elə bir yığdığım qızırları götürüb aparıblar. İndi bu 23 gündə də Sabirabadın polisləri araşdırıb yerə çıxarda bilmir. Mən adiyyatçı qurumlardan kömək istəyirəm. Taxmini iki gəlinimin qızılıdır, özümün qızılımdır. Valla ki, bursun çəkiyə bəkə də bir kilodan artıq dəşkildir. Gəlsin, mənim qızıllarımı qoysun, mən başından qızıllarımı tanıyam. Öz qızılımı da harada qoysa, onlu qızılım var, dört düymə sırğam var, lola sırğam var. Zifir sırğam var, ürək sırğa var, özümə aid olanlar. Üç dənə üzgüm var orada, sınıq qızıllarım var onun içində. Gəlinlərin də sefti, qolbağıdır, sırğadır, üzüydir. İçində ak qaşdı, onda alanda dərgər dedi ki, mənə orada qızıldan alanda, dedi, brilliant qaşdıdır bunlar. Baha qiyməti hələ onda almışdım. İndiki qiyməti heç bilməyəm, nədir bunun qiyməti? 17 il bundan qabaq aldığım bir kompletdir. 12 il bundan qabaq aldığım bir gəlinimin sırğası, üzüyü, kompletidir. Özümün də qaynatamdan qalmadır. Özümə verilən, sonrası üçün də özüm işləyib almışam. Qalxotçu olmuşam. Zəhmətkeş ailə olmuşam. Mən hazır yeməmişəm. 500 kilonun devlətə barama vermişəm. 40 tondan pamuq vermişəm. Mən onunla almışam o qızılları. İndi mənə bugünkü gündə devlətim mənə niyə yardımcı olur? Niyə köməkli gelir? Mənə devlətim bugünkü gündə yardımcı olmasa, mən Azərbaycanda yaşamayacam. Balalarımı da götürəcəm. Mənə köçkün əziyyəsini gedib keçəm Ermənistan. Yaşamayacam burada. Ona görə ki, mənim bugünkü gündə mən de İlham Əliyevdən kömək istəyəm, Mehriban xanımdan kömək istəyəm. Yuxarı qurumlardan kömək istəyəm ki, belə artıq dərəcədə xahiş edəyəm. Başsız ailə kimi mənə köməkli gedir. Pəncərəni buradan açıb. Girib qapını sındırım. Bu qapı kilitli olur, qapını sındırım. Buranı belə örtəyəm. Kilitliydi, nasıl bu zamoqdan sındırım, qapını açıb. Bu qapıdan, qapıdan, başdan, oradan sındırım. Böyle kötü dağıdı, o sandığımdan götürdü, sen çoğundu.